İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin təşəbbüsü ilə reallaşan Virtual Diabet Məktəbi layihəsinin təqdimat mərasimi keçirilir. Layihənin əsas məqsədi ölkədə ictimaiyyətin diqqətini şəkərli diabetlə mübarizəyə yönəltmək və bu əhalini bu istiqamətdə marifləndirərək sağlam həyat tərzi keçirməyə sövq etməkdir. Tədbirdə dövlət, qeyri-dövlət, səfirlik və beynəlxalq təşkilatlarının nümayəndələri iştirak edir. Daha ətraflı indi bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Röya Qarabağlıdan eşidək. Salam Röya, söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Bəli, biz Virtual Diabet Məktəb adlı layihənin açılışındayıq. Layihə nə məqsədlə təşkil olunub, bunu diqqətinizə çatdıracağıq. Təbii ki, COVID-19 pandemiyasının geniş yayılmasından sonra müəyyən insanları rəqəmsal texnologiya əl çatanlığı labütləşdi və insanların ilkin tibbi sanitar xidmətlərin vacibliyi, yəni həkimə getmədən daha tez informasiyanı almağı labütləşdi. Buna görə də müəyyən sistemlər, saytlar istifadəyə verilməyə başladı. Bu layihə çərçivəsində də ilk dəfə olaraq diabetim.az saytından diabet xəstəliyindən əziyyət çəkən xəstələrimiz geniş informasiyalar əldə edəcəklər. Necə qidalanmalı, necə hərəkət etməli və bu xəstəliyin qarşısını ilkin etapda necə ala bilərlər. Bununla bağlı təbii ki qeyd etdiniz siz də rəsmilər, nümayəndələr burada da Səhiyyə Nazirliyinin işçiləri, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin nümayəndələri. Hazırda yanımızda Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Sultan Məmmədov dayanır. Sultan müəllim, salam, hoş gördük sizi. Layihənin açılışındasınız. Bu layihə Azərbaycan əhalisi üçün, diabetli xəstələrimiz üçün nə verəcək? Təşəkkür edirəm. Öncə ona qeyd etmək istərdim ki, bu layihə heç də yeni bir layihə deyil. Yəni bu bugün artıq uzun illərdir ki, dövlət proqramı çərçivəsində diabet xəstəliyinə qarşı aparılan dövlət proqramının bir davamlı inkişafıdır. Qeyd etmək istərdim ki, hətta 2004-cü ildən Heydər Əliyev Fondu, Novo Nordisk, Səhiyyə Nazirliyi və Azərbaycan Diabet Cəmiyyətinin birgə əməkdaşlığı çərçivəsində böyük tədbirlər keçirilmiş və əsasən məqsəd məhz əhali arasında marifləndirmə, informasiya təminatını təmin etməkdir. Və qeyd etmək istərdim ki, bu cür profilaktik tədbirlərin həyata keçirilməsi son illər xüsusilə COVID-19 pandemiyası mübarizədə onu göstərdi ki, əhalinin marifləndirilməsi, həmrəyliyi çox vacibdir. Xüsusilə diabet xəstəliyinə gəldikdə əhalinin vaxtında xəstəlik haqqında məlumatlı olması, vaxtında xəstəliyin aşkarlanması və lazımi tədbirlərin həyata keçirilməsi bu xəstələrin həm sayının azalması, həm də ki onların həyat tərzində böyük bir dəyişikliyə səbəb ola bilər. Bu səbəbdən bugün icbari tibbi sığortanın tətbiqi həyata keçirilən bir dövrdə, səhiyyə sahəsində aparılan islahatlar dövründə bu cür tədbirin, bu cür bir portalın yaradılması, əhalinin düzgün vaxtında marifləndirilməsi və qabağı alına bilinən və vaxtında sağlam həyat tərzi, xüsusi həyat tərzini tətbiq etməklə bugün dövlət proqramına əhalimizin dəstəyi ilə birlikdə bu xəstəliyin qarşısını almaq imkanımız var. Və ona görə də bugün beynəlxalq təşkilatların, xüsusilə Ümumdünya Səhiyyə Təşkilatı, UNICEF, digər beynəlxalq təşkilatlarının iştirakı ilə və aparıcı səhiyyə qurumlarının iştirakı ilə və üstəlik bizim millət vəkilinin iştirakı ilə keçirilən bu tədbir bir daha Azərbaycanda bugün icbari tibbi sığortanın tətbiqi ilə bərabər dövlət tərəfindən həyata keçirilən böyük 15-dən çox dövlət proqramının uğurlu tətbiqinin bir bariz nümunəsidir. Çox sağ olun, təşəkkür edirik. Qeyd edək ki, layihə az yaşlı körpələrimizin diabet xəstəliyinə əziyyət çəkən az yaşlı körpələrimizin startı ilə başlayacaq. Qeyd edim ki, şəkərli diabet yayğın, yəni daha çox yayılsa da qeyd edək ki, diabet ölümcül deyil. Təbii ki, onu nəzarətdə saxlamaq və sağlam yaşamaq mümkündür. Hələlik bizdən bu qədər. Daha ətraflı məlumatları 8 efrimizdə verməyə çalışacağıq. Çox sağ ol, Röya, ətraflı məlumat üçün.